Hazin musiqidir, şirin nəğmədir. Necə mən alıdır müəllim ömrü. Könüllər oxşayan xoş təranədir. Günəş sevdalıdır müəllim ömrü. Könüllər oxşayan xoş təranədir. Günəş sevdalıdır müəllim ömrü. Günlər keçir, illər illərə calanır. İnsan çox şeyi unudur. Lakin heç zaman ilk müəllim yaddan çıxmır. Xatirədən silinmir. Axı insana elm qapısının açarını ilk müəllim təqdim edir. Onu əsrarəngiz bir dünya ilə ilk müəllim qovuşdurur. Məktəbə, sinif otağına qədəm bastığım ilk gündən Akif müəllim bizim üçün elmin sirlərini açan bir müəllim yox, mənim və sinif yoldaşlarımın saf mənəviyyatına, hisslər və duyğular aləminə yeni-yeni lövhələr, nur və sevinc gətirən bir insan oldu. Onun ürəyi sanki bir məşəl idi və bizim hamımızı işıqlandırır, qəlbimizə ziya, nur gətirirdi. Biz Akif müəllimlə qürurlanır, fəxr edirdik. Bizi sihirli-sihirli aləmə qovuşduran, ilk qapını üzümüzə açan ilk müəllimimizi heç vaxt yaddan çıxartmarı. Hər yer şam kimi sönür şam kimi, şagird ürəyində məhşəl yandırır. Sevimli gənclərin olur həmdəmi, həyat yollarını işıqlandırır. Şagird ürəyində məhşəl yandırır. Sevimli gənclərin olur həmdəmi, həyat yollarını işıqlandırır. Sevimli gənclərin olur həmdəmi, həyat yollarını işıqlandırır. Bugün bizim üçün çox xoşdur ki, iki müəllimimizlə görüşürük bugün, Akif müəllim və Hüseyn müəllim. Bu görüş təsadüfi deyil, Akif müəllim mənim ilk müəllimim olub. Hüseyn müəllim də Zövlə kəndində yaşayır və bizim bir sayılı tam orta məktəbində 15 il dərs vermişsiniz müəllim. Uşaqların üstündə zəhmətləri çoxdur. Hamının sevimlisidir. Siz şagirdləriniz də yəqin siz indi də görəndə necə sizə hörmətlə yanaşırlar, bilirik. Bəli. Gəlinə bizə gəzməyə gedirik. O dəyərlər itmir. Müəllim də Akif müəllimlə həmişə dost olub və bu əlaqəni heç vaxt kəsmir. Dostluğunuz həmişə davam edir də indiyə qədər. Müəllimlə biz soruşduq Hüseyn müəllim haqqında. O bizə biraz məlumat verdi. Dedi, yaxşı müəllim, qabaqcıl müəllimlərdən olub. Akif müəllimlə həmişə gediblər, gəliblər də bir-birinin evlərinə. Bəli. Bu xeyşələrimizi işləyirəm. Şəhər müəllim 74 yaşım var. Maşallah. Uzun ömür arzu edirəm sizin ikinizə də. Sizin 67. Bəli, 67. Sizin yaşınız azdır. Siz sonradan geldiniz ha? Sonradan mənim işləyirdim, mən geldim. Mən 77 günə yaptım. Aha. Allah sizə sağlam ömür versin inşallah. Allah Akif müəllim mənim Əziz müəllimim olub, Akif müəllim mənim ilk müəllimim olub. İlk müəllim də bilirsiniz də necə. O dövrdə, bəli, o dövrdə bizim üçün çox əziz idi müəllim. Əriyir şam kimi, sönür şam kimi, şagird ürəyində məhşəl yandırır. Sevimli gənclərin olur həmdəmi. Müəllimimiz tam ciddi, Akif müəllim və biz ciddi müəllim kimi yəni görmüşdük həmişə. Çəkilirdi Akif müəllim. Akif müəllim zəhmli müəllim idi. Yadınızda da Akif müəllim. Siz özünüzü necə təqdim edərdiniz? Zarafatımız da olurdu. Can, həmişə Akif müəllimə böyük hörmətimiz vardı. Akif müəllim yəni bizim üçün nümunəvi müəllim idi. Bizim hər birimiz üçün. Sonradan bizim sinifdə 11-ci, 10-cu sinifə qədər çox nümunəvi sinif oldu.
Akif müəllim belə bir sinif hazırlamışdı. Bugün əziz müəllimlərimizin danışmaq imkanı çoxdur və elə bilirəm xatirələrinizdən danışa bilərsiniz əziz müəllimlərimiz. Buyurun. Müəllimin müəllim olması üçün saladından, praktikasından, elmindən başqa məkan çox önəmlidir. Bolacaq kənd orta məktəbi həqiqətən müəllim yetirən bir məktəbidir. Orada müəllim olmasa işləmək mümkün deyil. Çünki rəqabətdir, təhsil vermək üçün, şagird qazanmaq üçün, valideynlərlə mücəddə olmaq üçün rəqabət gedirdi. Hamı fikirləşir ki, qoy mənə düşünürsən, yaxşı müəllimsən. Mən müəllim olmağı Bolacaq məktəbinə həqiqətən çox minnətdaram, işlər kollektivinə, işlər ailəsinə. Valideynlər də çox önəm verirdilər. Müəllim kəndə kanda bilmirdi hansı şu valideynin yanına geçsin. Şurada qurulda gidək istəyən çay içək, müəllim dərdləşək, mənim balam haqqında məlumat ver. Bu belə-belə hadisələr çox önəmlidir. Bu təhsildə elə bildik bir növrə amildir. Valideynin müəllimlə əlaqəsi, uşağın məktəbdə oxuması və müəllimin də müəllim kimi yetişməsi. Bütün bu amillər Bolacaq məktəbdə vardır. Mən özüm o məktəbə, o valideynlə minnətdaram ki, mənim müəllim kimi bu məktəbi kəndə yetişdirdi. İndi kəndində də o atanlara getdi, kəndində elə yaxşı müəllim kimi tanımıram. Bolacaq məktəbi çox sağ olsun. Sizə müəllim, Allah sizə sağ olun. Bu işi çıxlandırdı. Səhqədəsindən görüşmək istəyirdim. Da yazmışdım da. Hüseyin Məlim, belə görürəm ki, siz bizim kəndimizi çox istəmişsiniz. Çox istəmişəm. İnsanlarını da çox sevmişsiniz. Peşələrində iştirak edirdim. Hər şey, hər şey görürəm. Yəni, tam kətkiyiz. Bəli. Siz Akif Məlim. Can Akif. Hüseyin Məlim, burada işləyəndə, məsələn, gedib başqası, başqa yerdə işləyən dirəşim, burada öz dolanacağımı keçirim, turaqda da kəndimə gedəm, da burada öz bir niyə incidir. Aha. Söhbətlər var, çünki mən Həmçin, mən deyir, Cəlləbadda işləmişəm, mən də əvvəl iki dəfə Salyanda işləmişəm, müəllim, Nərimanamadda işləmişəm, ikisində çox gözəl, güclü məktəblər olub. Və mən həmin məktəbində təhsilləri çox olub, mən də orada yetişmişəm. Sonradakı atam, bacım, müəllim olub. Bəli, siz demək olar ki, gözəl ailədən, nümunəvi ailədə böyümüşsünüz. Müəllimliyə girəndə demək olar ki, müəllimlik nədir, mən anlayırdım birini. O söhbət onda deyil, amma ki, sən müəllim canı birdən işləyib. Yəni, bu uşaqları öz uşaqları kimi burada yetişdirib. Mən bacım uşaqları da onda oxuyublar. Ona görə də ona çox minnətdaram mən. Bir yerdə həmişə çox mehriban dolanmışıq. Sizin əslin mənasında mən dostumzadım bir nəfərdir orada. Dost ayrı söhbətdir. Dost, hər adama dost demək olur. Biz dost olmuşuq. Hayırdır, Allah. Sizin əslin mənasında dost olmuşuq. Hay, nə bilim, tamam namız filanımız olmayıb. Qəlb dost olmuşuq. Ürək dost olmuşuq. Dost olmuşuq bir. Get-gəlimiz olub. Bir yerdə işləmişik, səhər bir yerdə olmuşuq amma belə olub ki, bir həftə mən gelmişəm, onlara ailəni, o gəlib, gecə ilə, nə biləm, məhla. Belə, inşallah axırda yaxşı olar, evladlarımız da bir-birinə dostu. Çox gözəl. Amma evladları Məmi deyəndə birinci olur. Çox gözəl. Söhbət olun. Müəllimlikdir də, dərs demişik də, indi uşaqlar bilirlər, hörmətinizi saxlayırlar. Yaxşıdır, pisdir, hər nə desəm. Uşaqlar bilər, valideyn bilər. Çox gözəl şagirdlərdən biri olmuşsan, tərbiyəli, ağıllı, yaxşı oxuyan. İndi bu tədbirləri hər adam, bab nə bilim nə, haranı qutaran belə bir tədbirləri qura bilmir. Düzüb quraşdıra bilmir. İki kəlmə sözü davadan deyə bilmir, quraşdıra bilmir. Çox təşəkkür edirəm. Siz zəhmətiniz var da, biz də haqqınız var üstümüzdə. Bizim də hörmətinizi saxlayırlar uşaqlar, hörmət edirlər. Elə uşaqlar var, indi uşaqlar böyüyüblər, dəyişiblər, saç saqqalları ağarıb. Bir də gəlib uzun müddət Rusiyada, orada, burada çörək üçün gedirlər, gəzirlər. Gələndə salamlaşırlar, maşını saxlayıb görüşürlər. Qulluq, nə qulluq, sənin bu salamın mənim üçün hər şeyə dəyər. Mənim heç nəyə indi ehtiyacım yox. Ya, hamı yaxşıdır. Yəni, mən dərs edib çalın, hamısı bağları üçün çörək qazandır, hava yerdən qazanırlar. Məsələn, şey gətirdi oğluna İkram Tərlan müəllim. Zabitdir deyəsən. Bəli, bəli. Cavan hərbiçiliyi. Hərbiçidir. Gətirdi o məktəbdən, dedi, Akif müəllim, bu oxuyur, yaxşı oxuyur. Ona görə gətirməmişəm, yaxşı oxusun. Bunu gətirmişəm ki, səndə oxuyan uşaqların hərəsidir. Hamısında öz rəyi olur.
fikri olur. Ha, çok da rəyi olur. Bəli. Yox, filan kəs belə deyildiyim deyil, özünün fikri olur. Özünün rəyi olur. Ona görə gətirmişəm bura. Şükür Allah'a. Olan hamısından razıyam. Zabitlər var, gözəl zabitlər. Asibətən olurdan buluşdular. Sonra... Həkimlər nə qədər desən var. Bəli. Başqa mütəxəssislər falanlar var. Sevinirəm. Başqa nəyə ehtiyacım var heç nəyə? Bir də Allah axırımıza xeyir eləsin. Amin inşallah. Bircə arzumuz budur. Allah sizləri qorusun, cavanları qorusun. Biz yaxşını da görmüşük, pisi də görmüşük. İndi bu cavanlar inşallah onların da işləri yaxşı olacaq. İnşallah. Hər şey. Şükür Allah dövlətimizin indiki səviyyəsi olduqca yaxşıdır. Cəmaat bir yerdədir. Prezidentlə də bir yerdədir. Mən indiyəcə nə bir direktorun, nə bir briqadiri, nə direktoru, ya dəhsizə müdiri, nə bilin kimi çoxlu direktorlar dəyişilib mən işlə. Tərifləməmişəm. Heç bir prezidenti də tərifləməmişəm, heç bir dəvli idara başçısını da tərifləməmişəm ki, öz işini yaxşı görürsə, vəzifəsi odur, işini yaxşı görməlidir. Amma, məsələn, Cəbrayili götürəndə bu prezidentimizə mən yazdım, təbrik elədim. Deyim, sən Azərbaycan milli qəhrəmanlığına layiqsən. Oktyabrın 4 idi. Hələ heç kəsin ağlına gəlmir. Sizin ürəkdən gələn fikriniz, ürəkdən gələn sevginizdir. Sonra da elə Milli Məclisə yəndə yazdırdım, ülkələdim, ayrıca. Bəs bu məsələ qaldırın, Azərbaycan milli qəhrəmanı adı biz. Çünki onun arxa dayağa, yardıma, köməyə ehtiyacı vardı. Ona o qədər hücumlar, təhdidlər vardı, dayan deyənlər vardı ki, erməninin işi yoxdur. O vaxtı xalqın arxasında durdu, o bu iş görüldü. Bax, indi mən deyirəm ki, tərifləyirəm onu. Onu tərifləyirəm. Tərifləməsi layiqdir, lazımdır. Bütün xalq onun arxasındadır. Heç bir Azərbaycan rəhbəri indiyə qədər o səviyyədə olmayıb. Belə bir səviyyədədir. İnşallah axıra qədər də o cür olacaq. İnşallah. Siyasi qələbə ilə başa çatacaq. İnşallah. Əsas budur. Şəhidlərimiz oldu da kəndimizdə. Onların şəklini bir yerə yazsaydılar, bir yer təşkil eləsəydilər. Ayın 10-u, demək ayın 9-u məyəndə deyildim, bir də gördüm ki, orada şəhərdə yalxan gildirdim. Bir də gördüm, orada dedilər ki, nə bilim, 40 neçə kənd azad olundu. Sonra birdən birə 60 neçə kənd, yəni cəmi 70 neçə kənd azad olundu, bir dalbadal elə bir gedirdi. Gəldim, səhərə yaxın saat 4-də Elnur zəng elədi, dedi, televizoru aç, dedi, nə işdi, dedi, müharibə qutardı. Nə danışsan, sən deyir, müharibə qutardı, aç televizoru, müharibə qutardı. Təbrik edirəm, filan məsələkə. Mən açdım, televizoru gün qutarıb. Namazı qılandan sonra Hacına ilə zəng edərim. Olan işdir bu. Hacına ilə zəng edərim, deyən, hazır, müharibə qutarıb axı. Dedi, saat 12-dən xəbərdaram. Deyim, ay, çox sağ ol, şəhidlər üçün yazın oxu. Can, can. Bunlar həqiqi şəhidlərdir. Torpaq yolunda gediblər. Şəhidlər üçün ağlayırdı Melli. Can, hə. Sən nə qədirsən? Yenə kövrəldin sən. Onların hesabına bir rahat oturur, rahat yaşayır. Bağlarını rahat böyüdürür. Bunlar gedib məsidə donuz bağlayanlarla vuruşurlar. Bunlar Kərbəla şəhidlərinə layiq şəhidlərdir. Qarabağ şəhidlər. Bunlar dinsizlərlə vuruşurlar. Hələ belə gedib, bizim mənim adam da gedib, Böyük Vətən müharibəsində iştirak edib, nə bilim, Azərbaycan o vaxt 300 min nəfər adamı ölüb, 300 mindən artıq. Bizim kənddən 157 nəfər nə qədər adam gedib, müharibəyə gəlməyib bu vaxt. Amma onlar gediblər, onlar tamam başqa, Rusu qoruyublar. Bəli, bizim şəhidlərimizə olan qədirin qiymətini bilmək lazımdır, qazilərimizi qorumaq. Yaxınlarını Allah səbir versin şəhidlər. Asandır, buna bu ərini itirib, o biri qardaşını itirib, o biri oğlunu itirib. Bu zarafat işdir, orada yaralı var, filan var. İndi onlara bütün bu xalq dəstək olmalıdır. Bütün xalq olan ailələrinə dəstək olmalıdır.
Sağ olun Akif Melim. Allah size uzun ömür versin. Hüseyin Melim siz de sağ olun. Geldiğinize göre bir teklif verdi ve oldu. Ben o kardeşinin Şenyan'ın yanında olmayacağım. Ona, sırf ona göre geldim. Çok sağ olun. Sizin ikinizin bir yerde olması daha güzel alındı. Doğrudan bizim için çok hoş oldu sizinle görüşmek. Çok sağ olun. Teşekkür ederim ikinize de. Çok sağ olun. Çok sağ Allah sizi de var eylesin. Akif Melim, canı Akif Melim. Her şey kövrelirsiniz. Allah'ınız ben yanımdan çıkmırsınız. Geçen defa da gördüm, gelmiş şehitler için ağlayır. İnanırsınız ben çok kövreldim. Onlar derdine şerik olamaz. Dert elendi ki ona şerik ola ola azalır. Sevinç elə şeydir ki paylaşa paylaşa çoğalır. Bəli, evet. Bu, onların dərdinə şerik ola ola ola. Ola bir görsələr ki, doğrudan da bizi başa düşənlər var, dərdimizi anlayanlar var. Yəni bizim övladımız, oğlumuz qanını nahaq dökülməyib və canını verir. Ən əziz canını verir. Hamı bir yerdə görməyib. Ölmək hər yerdə var, amma bir var şərəf. Şərəfli ölüm idi bu. Şərəfli yoldu bu. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Allah sizə uzun ömür, can sağlığı versin. Həmişə var olasınız. Sağ olun, var olun. Əziz müəllimlərimiz, həmişə var olasınız. Allah sizə şükürlər olsun. Sizinizə elə uğurlar. Amin inşallah. Təşəkkür edirik. Bilirik ki, Hüseyin müəllim, Akif müəllim çox adamlar indi görsə sevinərlər. Tədbirə yığan bir səbəb var. Bu səbəbin səbəbkarları var. Bu səbəbkarlar bizə qələm tutmaq.